Kür-Bakı magistral su kəmərinin Bakı-Ələt-Qazax-Gürcüstan dövlət sərhədi avtomobil yolunun 19-cu kilometrliyində Bakı şəhərinin Qaradağ rayonu ərazisindən keçən hissəsində qəza baş verib. Qəza nəticəsində ətraf ərazilər su basmaya məruz qalıb. Fövqəladə Hallar Nazirliyindən APA TV-yə bildirilib ki, baş vermiş qəza ilə əlaqədar Fövqəladə Hallar Nazirliyinin 112 qaynar xəttinə səhər saat 09 radələrində məlumat daxil olub. Məlumatla əlaqəli Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğın Mühafizə Xidmətinin və Xüsusi İxilas Etmə Xidmətinin müvafiq qüvvələri əraziyə su çəkmə və lazımi təhlükəsizlik tədbirlərin görülməsi üçün əraziyə cəlb olunublar. Xətt köhnə xətti, Sovet vaxtında çəkilmiş xətti. Artıq borunun diametri, divarların yeyilmə, aşınma baş vermişdir. Divarın qalınlığı 14 santdan 6 santa qədər inmiş, yəni qalınlıq. Bu da istər-istəməz qəzalı halların baş verməsi səbəb olub. Bununla bağlı artıq müəyyən tədbirlər görülüb, layihələr hazırlanıb və müraciət olunub. Yeni ümidçi isə gözlənilir ki, bununla bağlı işlər görülsün. Qeyd edək ki, hazırda sözgedən magistral su kəməri Lökbatan 20-ci sahə və 8-ci kilometrin bir hissəsini su ilə təmin edir. Artıq sözgedən ərazilərdə yaranan su problemi aradan qaldırılıb. Aytən Sakitqızı, Fariz Quluyev, APA TV.